Azərbaycana xoş gəlmisiniz. Paytaxtımızla bağlı fikirlərinizi öyrənmək istəyirik. Hansı təəssüratlarınız var? Birinci olaraq məmnunam da qeyd qət təbili daxfədristis. Nəcəm birinci viziti araris. İlkin növbədə məni səmimi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Və bu mənim Azərbaycana və Bakıya ilk səfərim deyil. Sonuncu dəfə burada 4 il əvvəl olmuşam. Bakı həqiqətən çox dəyişib, çox gözəlləşib. Bu şəhərin yaşıllığı mənim xüsusi diqqətimi çəkdi. Bakı öz tarixi, mədəniyyəti və qonaqpərvərliyi ilə seçilir. Burada olmaq mənim üçün çox xoşdur. Zəlian bəvri məgəbardır. Burada mənim çoxlu dostlarım var. Taws, roqortsaqta sahəsi isə uzaq. Bakının təmizliyi və çətin relyefə malik olmasına baxmayaraq, yaşıl landşaftı ilə bağlı nə deyə bilərsiz? Görünür ki, şəhərə xüsusi qayğı və diqqət göstərilir. Hiss olunur ki, insanlar öz doğma şəhərini sevirlər. Bakı çox təmiz şəhərdir. Hiss olunur ki, kommunal xidmətlər tərəfindən bu sahəyə xüsusi diqqət göstərilir zəbakoşi və darçmünəbuli var. Mürəkkəb landşafa malik şəhərdə aparılan uğurlu yaşıllaşdırma işlərini də xüsusi vurğulamaq istəyirəm. Bu işlər yalnız ciddi qulluq sayəsində mümkündür. Mənim üçün bu səfər çox xoşdur. Səfər çərçivəsində biz şəhərlərimizin qardaşlaşması haqqında çox mühüm bir sənəd imzaladıq. İmins mil xədalad rom xolos partnyoriyuli Bu bir çox istiqamətlərdə çox əhəmiyyətli bir sənəddir. Bu bizim qardaşlığımızı təsdiq edən, sübut edən bir sənəddir. Azərbaycan və Gürcüstanı birləşdirən ortaq tarixi, adət-ənənələri və ə qonşuluq əlaqələri var və bu uzun illərə gedib çıxır. Gələcək perspektivləri necə görürsüz və hazırki əlaqələrin və münasibətlərin inkişaf mərhələsini necə qiymətləndirirsiniz? Məsə, gəl sürtərtobə bi guşin də digəs ardaçəbula, mravalzlavani urtiertoba əs ratsıqma onda Bəla gəldər bu münasibətlər bu gün başlamayıb. Bunların çox illik tarixi var. Biz eyni zamanda strateji tərəfdaş ölkələrik. Biz birlikdə mühüm əhəmiyyətli layihələr icra edirik. Bunundan başqa xüsusi vurğulamaq istərdim ki, xalqlarımız arasında çox səmimi dostluq əlaqələri var ə çün var təxminənis məgobrəbi də regionşi a 200 Bizim əlaqələrimizin tarixi böyükdür. Bu bizə imkan verir ki, əlaqələrimizi daha da inkişaf ettirək ə çox köhnəb şoris, çox xalq şoris, asətî Tbilî, asətî məğubruli ürdətobəbiyə. Və sonuncu sualım, Azərbaycanla Bakıya səfəriniz çərçivəsində Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə və bir sıra rəsmi şəxslərlə görüşləriniz keçirildi. Bu görüşlərdə hansı mövzulara toxunuldu? Hansı mövzular müzakirə olundu? Bəli, cənab prezidentlə görüşümüz oldu. Mən ona bizi səmimi qəbul etdiyi üçün təşəkkür etmək istəyirəm sevurtiertobas, zmobas, megobrobas, rats ratkomaunda dasafas Bizə əlaqələrimizdən, qardaşlıq və dostluq münasibətlərimizdən danışdıq. Bizim bunları qoruyub saxlamağımız çox vacibdir. da darzmunebuliva rom es urtiertobevi kidə Görüşdə eyni zamanda imzalanan sənədə də toxunuldu. Əminəm ki, bu sənəd sayəsində bizim dostluğumuz daha da güclənəcək. Bu gün üçün bizim çoxlu resurslarımız var. Cənab prezident bütün bunlar haqqında, həmçinin Azərbaycanla Gürcüstanın regiondakı rolu haqqında ətraflı danışdı. Bir də cənab prezidentə və Bakı şəhər icra hakimiyyətinin başçısına öz təşəkkürümü bildirirəm. Müsahibəyə vaxt ayırdığınız üçün sizə təşəkkürümüzü bildiririk.